Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, İmishli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində rayon arasında yerləşən klinikaların birindən oğurluq etməkdə şübhəli bilinən Ardaxan rayon sakini, əvvəllər də dəfələrlə məhkum olmuş Ceyhun Salahov saxlanılıb. İlkin dindirmə zamanı saxlanılan şəxs törətdiyi oğurluq əməlini etiraf edib. Araşdırmalar zamanı məlum olub ki, Ceyhun Salahov fevralın 1-də klinikada yerləşən iş otaqlarının birinə qanunsuz daxil olaraq orada saxlanılan 8750 manat pulu ələ keçirmiş və həmin məbləğin bir qismini şəxsi ehtiyaclarına xərseyib. Faktla bağlı İmirli rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.